حرمين الحرمين حرمين اللهم حسين حرمين اللهم أبا الفرج بيت الحرمين حرمين اللهم حسين حرمين اللهم أبا الفرج مجدوك حسين مجدوك أبا الفرج أعوذ بالله السميع العليم من الشيطان الرجيم بسم الله الرحمن الرحيم السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين قال الله تعالى في القرآن المجيد في سورة التوبة إن الله اشترى من المؤمنين أنفسهم وأموالهم بأن لهم الجنة يقاتلون في سبيل الله فيقتلون ويقتلون وعد الله عليه حقا في التوراة والإنجيل والقرآن إلى آخر آيات صدق الله العلي العظيم محمد آل محمد نوران زمان كن دا إمام زمان بين السلام اللهم صل على محمد وآل محمد عزيز بدر المشار المؤمنين بصدارس شنشلر أخذهم قرآن الكريم توبة سورة 111. ayet. Bu ayeti ben boş yere okumamışam. Bu ayeti okudum ki İmam Hüseyin Aleyhisselam bu ayeti emel ederdi ve külli halde Kur'an'a emel ederdi. Kur'an'ın dediği bir ve bir, Allah'ın buyurduğu bir ve bir ayetlere İmam Hüseyin Aleyhisselam nezer saldı ve o cürde dünyasını değişik şehir oldu. Allah Teala Kur'an'da müminlere hitap ediyor. Allah müminleri davet ediyor, çağırır alışverişe. Bu dünyada alışveriş değil, bu ticaret değil. Allah Teala İnna Allah iştara minel müminin. Allah Teala müminleri davet edir, deyir, gəlin məni ilə alış-veriş edir. Gəlin ahirət alış-veriş edək. Ticarətin, dünya alış-verişin özünün fiqhidə 5 rüknü var. Yəni, bir adam istəyir ki, ticarət eləyə, gərək insan birinci düşünə ki, mal satıram, əşya satıram, cins satıram, o malı alan olsun, bir. Malı satan olmalıdır. İki. Malın özü olmalıdır. 3. Mala qiymət və dəyər verilməlidir. 4. 5-incisi ticarətdə, şəriətdə, fiqhidə. Bu 4 dənə dediyim qayda varsa, 5-incisi budur ki, müqavilə təsdiqlənməlidir. Mən bunu niyə dedim? Allah Quranda məhz 5 amilə toxunur. Allah deyir, gəlin məni ilə alıver edin. İndi görək, mal olan kimdir? Malı satan kimdir? Allah deyir ki, mən mal alıram, müminin malını alıram. Alan Allah. Satan mümin. İndi mümin nəyi satır Allah'a? Enfusahum ve envalahum. Malın satır. Mal nedir? Can.
aldı, mümin sattı, canı koydu ortaya. Şimdi yaxşı bunun dəyəri nə? Neçiyə Allah mümindən canı alır? Dünya qiymətləri ilə mümkün deyil qiymətləndirmək. Allah buyur ki, bəndə verir, mən müminin canını alıram, müminin canın ən bahalı bir şeyə qiymət buyuram, canın ən bahalı qiymətləndirirəm. Bi-ənnə ləhmur cəmlə, mən mükafat verəcəm deyiş. Əli Əl-İslam buyur ki, insan öz dəyərini özünə qiymət versən, ən ucuz dəyəri deyişdir. Allah bizə beş bəhrəsi verir. İndi tapılıb dörd, amma beşincisi müqabilə olmalıdır. Ola bilər müqabilə iki nəfər arasında, tərəf müqabilə arasında müqabilə aradan gedər, yandırıla, müəyyən bir virus tökülə, virus boyuna itdi. Allah Quranda buyurur ki, mən bu müqabiləni Fittavrat, Vəl-İncil, Vəl-Qur'an üç müqəddəs səmanı kitabda mən qoyuram. Mənim möhürüm və təsdiqim müqabiləm Toraqdadır, İncildədir, Qur'andadır. Görün, ayət nə gözəl deyir. Vəqəllâhi aleyh haqqa. Allahın nə gözəl vədəsi var. Allah bizə bu vədəni verir və təsdiqləyir. وَمَنْ أَوْفَى بِعَهْدِهِ مِنَ اللّٰهِ Allahdan yaxşı kim əhdinə vəfa edər? Nə gözəl sözdür. Allahdan yaxşı əhdinə edən, əhdinə vəfa edən kimsə varmı? Xeyr. فَاسْتَبْشِرُوا بِبَيْعِكُمُ الَّذِي بَايَعْتُمْ بِهِ وَذَٰلِكَ هُوَ الْفَوْزُ الْعَظِيمُ Etdiyiniz alverə görə sevinin. Allahla ki bu alverə edirsiniz, ona sevinin. Bu ən böyük qurtuluş və uğurdur. Görün Allah Taala bizləri nə gözəl kəlamlarla müjdələyir və bizə gözəl xəbərlər verir. Allah bizə peyğəmbərlər göndərdi. Allah bizə məsum olanlar göndərdi. Bəşəriyyəti nicata çatdırsınlar. Bəşəriyyəti doğru yola dəvət etsinlər. 124 min peyğəmbərlərin gəlişi, 12 imamın gəlişi bəşəriyyətin islahı deməkdir. Bəşəriyyətin uğru deməkdir. Bəşəriyyətin iflasının aradan getməməsi deməkdir. Bəşəriyyətə stimulu verir Allah peyğəmbərlərlə, imamlar. İnsan dəyərindir. İslam peyğəmbəri İslam yolunda çox böyük zəhmət çəkdi. Hədislərin birində belədir. İnni tarikum fikum fiqli təqli itrati və kitab Allah. Ey ümmət! İki ağır əmanət qoyuram sizin üzərinizdə. Bu əmanətləri qoruyun, bu əmanətlərə sahib çıxın. Bu, Rəsulullahın bizə tövsiyəsidir. Əmanət hansıdır? İtrəti, mənim babalarım. İkincisi və kitabəllah və ya kitabullah, Allahın kitabı. İslam peyğəmbəri bizə iki dənə əmanət qoydu. Mənim balalarıma hörmət edin, Qurana hörmət edin, Allahın səmalı kitablarına hörmət edin. Əgər bunların birinə hörmət etsəniz, digərinə hörmət etməsəniz, bu iflasdır, bu bədbəxtilikdir ümmətçin. Mən Əhl-i Beyti tanımıram, amma Qurana müqəddəs yanaşıram. Və yaxud Qur'anı mən hafiz bilirəm, əzbər bilirəm, Əhl-i Beytə mənim münasibətim güclüdür. Və yaxud Əhl-i Beytə münasibətim zəifdir, Qur'anı üstün tuturam. Və yaxud Qur'anı mən aradan aparıram, Əhl-i Beytə
beyti çox tuturam ki, bunlar biri digərindən ayrılmaz. Ona görə bu ümmət Əhl-i Beyti və Qur'anı Kərbəlada tapdaladılar. Qur'anı nizələrə vurdular, gəzdirdilər şəhər və şəhər. Natiq-i Qur'an İmam Hüseyn idi. İmam Hüseyn Qur'anı əzbər edirdi, nitq edirdi, onun da başını kəsdilər, nizələrə vurdular. Hüseynin başı nizələrin bir tərəfində, Qur'an ayələri nizələrin bir tərəfində. Bir nizənin ucunda Hüseynin başı, bir nizədə Qur'an. Bu əhdə məgər vəfadır mı? Məgər Peyğəmbər bu cür bizə vəsiyyət etmişdi? Hədis var. Kullu aynin bakiyə yevməl qiyamə illə fələsətə a'yun. Buna diqqət edin mənim dəyərli qardaşlarım. Bu Qur'anın ayəsi, Şura surəsinin 23-cü ayəsinə də baxa bilərsiniz. Peyğəmbərin hədisi Qur'anın Şura surəsinin 23-cü ayəsinə istinad edir. Kullu aynin bakiyə, bütün gözlər ağlayacaq qiyamət günü. Elə bir göz qalmayacaq qiyamət günü ağlaması, Allah və billah. Hansı gözlər ağlamayacaq? İlla gözdən başı. Hansı da gözlər? Birincisi, aynun xuddət ən məxarillah. Birinci o göz anlamayacaq ki, o göz Allahın haramlarından gözü döndü. Naməhrəmə baxmayın. Naməhrəmə baxmayın. İkincisi, əyyum bəqət min xəşyət illə. Allahdan qorxan göz ağlamayacaq. Hədislərdə var, qiyamət gün olacaq. Bütün insanlar məhşərə gələcəklər. Və bütün insanlar məhşərə gələndən behiş cəhənnəm ayrılacaq. Cəhənnəmə gedənlər, behişdə gedənlər. Allah əmr eləyəcək mələklərin birinə götürün, bunu da var. Hara aparın, apararlar cəhənnəmə tərəf. Allahdan əmr gələr, mən deməmişəm cəhənnəmə aparın, saxlayın bu şəxsi. Allahım, nə əməl sahibidir bu şəxs? Allah təala əmr eləyər, bir gün gecənin bir aləmində gecə namazına durdu, mənim qorxumdan titrədi və göz yaşı döktü. Hava atibun şəri. Belə bu. Hava atibun şəri. Onun gözünün yaşarması, gözündən yaş gəlməsi onu cəhənnəm odundan azad elədi. Gör Allah nə qədər böyük şəhqət və məhəbbət var, amma biz gündə nə qədər günah edirik. Amma günahın müqabilində peşman olur, bağlanmır. Hadəti bu şəri. Bu onun gözlərinin yaşıdı ki, cəhənnəm odundan azad elədi. Allah dedi, aparmıyor işte. Üçüncüsü, vaynun bətət sahirətən fi səbilillah, səhərə qədər oyaq qaldı. Səhərə qədər oyaq qaldı. Zikr elədi, gəlib qorxdu. İmam Hüseyin əleyhissalam bu dediklərimizin hamısını yaşadı. Qeyd etdiklərimizin hamısını yaşadı. Günah etmədi. Nə iki günah? Əli əleyhissalam buyurmuşdu ki, heç günah barəsində düşünmə. Günah etmək ayrıdır, günah barəsində heç düşünmədim. Ona görə İmam Hüseyn Kərbəlada qanı ilə yazdı öz adını. Tarixin şirin sətirləri ilə Hüseyn öz adını yazdı və sübut etdi dünyaya ki,
adalet, Kur'an, birlik, vahdet, namus, iman, namaz ve bunların hamısı kamil İmam Hüseyin yerine getirir. İmam Hüseyin aleyhisselam eşhedü enneke kad akamtes salat ve atayte'z zekat ve emerte bil ma'ruf ve nehyte ani'l münker barasında hutbe demiş, söz demiş, men şehadete yetetiyem. Allah yolunda öletiyem. Ne için? Şehadet veririm ki namaz aradan gitmesin. Benim ölümümden məqsəd namaz aradan gitmesin. Ay zamanlar, namazı tapşırdı bize. Ve Allah emirlerini tapşırdı. Hak ne kadar acı olsa, onun şirinliği sonra. Namus aradan gitmesin. Üzr istedim ifade edelim. İmam Hüseyin Aleyhisselam boş yere demirdi ki, şair bunu kaleme alıp, 114 ola oğlum benim Allah. 114 ola oğlum benim Allah. Deyirəm her sureyi Kur'an'ımız. Neyin ki benim əsgərim, neyin ki əkbərim, neyin ki qasimim, neyin ki əbbasım, o müfəllid zəfərim 114 ola oğlum benim Allah. Niye 114 rəqəm edildi? Çünkü 114 sure var. Her birini Allah xatirinə verirəm. Tək İslam aradan geçməsin, Qur'an aradan geçməsin, Hüseyin məktəbi aradan geçməsin. Hüseyin Aleyhisselam'a çox dedilər, getmə meydana, ölüm var, öldürəcəklər, adam öldü ki, vakəfə billahi şəhidə. Cavan xanımın ziynəti boyunbağ olduğu kimi, ölüm də möminin ziynətidir. Ölüm de müminin ziynetidir. Benim değerli kardeşlerim, İmam Hüseyin Aleyhisselam her şeyinden geçti ve hazır idi geçsin ki din İslam aradan gitmesin, Kur'an aradan gitmesin. Bir nöqtəni keşf olmayacak əhl-i məcaza qam ilə huzur aldı kıyafetli namazı. Bak bu saatler. Siz özünüzü aşura hissedin, Kərbəla, səhnəni hesab edin. İmam Hüseyin Aleyhisselam 30 bin qoşun dayanıb, fəradın yolları bağlanıb, xeymədə susuz insanlar, uşaqlar ağlayırlar, su deyirlər, imam bilmir dərdin kimə desin. Əsgərin əlindən verib. 6 aylık babasını verdi. Əklərin verdi. Hər bir şəhidi əlindən verəndə deyildi Allahum mətəqəbbəl haləl-qurban. İlahi, bu qurbanı məndən qəbul edin. Hüseyin, atam anam sənə qurban. 6 aylık babanı qurban verdi. Dedim, İlahi, məndən qəbul. Allah görürsen sen benden razı kaldın. Kıyamet gününde mehşerden ne gelen insanlar var? Ses gelen meleklerden. Hamımız gözlerimizi aşağı dikin. Başlarımızı aşağı tutun. Niye? Görenler bir hanım geldi Fatıma-i Zehra sallallahu aleyha. Elinde bir kanlı köylük. Hanım gelen meşerde düz dayanan Fatıma-i Zehra sallallahu aleyha bunlara tekulu İlahi ve seyyidi ve mevlaya uhkum beyni ve beyni men zelem zelemen. Allah'ım, ey benim nurlam, benimle
ve mənə zülm edənlərin arasında hökm elə, ədalətinlə hökm elə. İmam Hüseynin qanlı köynəyə atar məşhur. O şiirə deyil. İmam gördü, xeymədə də oğul tayfəsi qalmayıb. Bir neçə dəqiqə qalıb meydana geçin. Cənab Zeynəb gəldi, dedi, atam oğlu qardaş. Bir imam-ı Kərbəla Zeynül Abidin oğlu sənə istəyir. İmam Zeynül Abidin xəstə idi Kərbəlada. İmam deyir, öz halındaydı. Gəldi imam-ı Kərbəlanın, İmam Zeynül Abidin oğlunun yanına, dedi, oğul nə istəyirsən? Dedi, ata, mən bir neçə gündə əmim Əbbası görmürəm. Veynə, əmim, hanım əmim Əbbas əmim. İmam başa saldırışaqı, dedi, öldürdülər əmim Əbbası. İmam Zeynül Abidin buyurdu, bəs mənim qardaşım Əli Əkbərdən xəbər yoxdur, niyə gəlib mənim yanıma dəymir? Adətən, üzr istəyən bir adam xəst olanda gözü yoldular, görəsən qardaşım gələcək. Atam gələcək, yaxınlarım gəlib mənim pişmazıma gələcək, gözü yoldadır xəstənin adətən rəisidir. Buyurdu Əli Əkbər, Əli Əkbərdən nə xəbər var? İmam başını salladı, dedi, başını sal olsun Əli Əkbər tərəfində, Əli Əkbərin susur öldürülmüş. İmam Zeynül Abidin yaxalı idi, dedi, biri, Zeynəb mənim əsanı gətirdi. İmam deyir, gördüm, əsanı gətirdi, Zeynəb verdi. İmam Zeynül Abidinə gördüm, İmam Zeynül Abidin təkin yerini məsiyə oldu, hara gedir. Ya, hara gedirsən oğul? Dedi, atan sənin bütün yar ənsarını qırıblar. Qoy mən gedim düşmənlə, heç olmasa bu xəstə canımla vuruşur. İmam buyurdu, oğul, gərək xeymədə bir kişi daiməsi qalsın. Allah heç kimin əvvəli xoş axırını zəlil eləməsin. İmam Hüseynə Əleyhisselam dedi, bacı, mənim zülcənahımı gətir, artıq meydan vaxtıdır. İmam zülcənahı minib gedəndə gördü, Zeynəb ağlayır. Hüseyn, dədəm oldu görmüş. Əbbasım getdi, Əkbərim getdi. Kardeş, meydana gelenler üzüm sen abin ister gelsin gördü at hareket eder.
günah çekmiyorsun, zinah çekmiyorsun, zinah niye çekmiyorsun? Zülzelah sanki başıyla işare ilerdi ayaklarına. İmam baktı atın ayaklarına, gördürürken ya atın ayaklarını tutup. Baba, bu benim de sana bir sözüm. Annem benim Zeynep'le danıştı. Ama niye ben ise kucağa varmırsam? Atacağım, benim sana sözüm var kızım, ne sözüm var? Meydana çekirem dedi, anıma bas gitti gelmedi. Kardeş kaç ben gitti gelmedi. Atınız beni niye gitsin? Onda benim kulağımda kuş vareleri niye çarptın? İndi bildim hatasız öledi. Ata indi bildim hatasız oldum, yetim oldum. Bir tür aram ilerdi. İmam Hüseyin Aleyhisselam Zeynep'e buyurdu, gel benim babamı al kucağımda. Gündüz susuzuydu, dırnakları ve dudakları parçalanmış vaziyette. Hem de bir rivayetle yıkıladı dedem kucağımda. Yuhu aleminde nenesi Zehra girdi yuksuna, kızım niye benim oğlum Hüseyin'i saklıyorsan yoluna, ben gözleyem onun yolunu. Bir neçe dakikadan sonra bana kuralı geldi. Allah niye bilmirem, daha çok sözler var. Hedef de budur. İmam meydana geldi, çoklu dava eyledi. İmamı arkadan vurdular. Ne hadiseler oldu. Dil acizdi bunu diye. Ama Allah hiç kime dil yarası, kılıç yarası sağlar, dil yarası sağlamaz. İmamı Zülcenah'dan saldılar yere. Ohlar, nizeler, bu kadar Hüseyin'in o bedeninde buluştular. İmam Hüseyin'in bedeninde saniyeli yolu gibi. Ama Allah-u Ekber sesi geldi ağzının birilerinde. İmam gördü, destan ağzıları gülüren. Bedeninden akar kanlarla destan ağzaldı. Barba aşağı yolu ağzından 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 o ağzından akan kan destan ağzından ağzından. İmam hiç kim yok, yüzüm tuttu Zeynep'lerin bahsi. İndi matem günlerin başladı bahsi ya. Bir yarası bir yana, hancer yarası bir yana. Zülüm ile şan şan olan peyker yarası bir yana. Dört bir noktan da beter ekber yarası bir yana. Oğlumun dağı çatıyın oldu sana her aniden. İmam Hüseyin'i şehit edildiğinde Ömer İbni Sa'd emr eyledi, dedi girin kıymeleri, yandırın kıymeleri. Rami Bey kıymelere dahil oldular düşmanlar. İmamın bedeni bilmir harekette. Telatundu beden. İşare kurabilmir ki ay melunlar. Ahı namussuz olsun, dininiz olsun, kişiliğiniz ve vicdanınız yoktu. Heymeleri yandırdılar. Rabi deyir ki, gördüm bir kız uşağı heymeler yanında atın karnının altına girip. Bir geldim, o uşağı çıkarttım, dedim sen kimsen? Dedi şeyh beni öldürme, heymelerimizi yandırdılar. Su var mı? El ateş susuzam. Bir tür su götürüp delerinde baktım bana. Dedi şeyh olar bir sual verim. Dedi buyur. Dedim benim atam Hüseyin'i öldürende su verdiler ya yok. Dedim kızım senin atın benim gözümün kabağında öldürdüler. Şehit edildiler susuz. Hanım bir elinden o camı attı başladı kaçmağa. Harap kaçırsan kız. Dedi Necef semtine gelirem baba beni hiç şahit ediyem. Cenab-ı Zeynep her şahidin baş üstünde. Siz Allah'a dikkat edin ki
kəlmə inşallah sözünü qurtardın. Cənab-ı Zeynəb hər şəhidin baş üstə gəldi. Amma imam buyurmuşdu, bacı məni çuxur yerdə şəhid edəcəklər. Cənab-ı Zeynəb gəlib bir çuxur yerdən keçəndə qardaş bacı məhəbbəti mani olur. Rüqəyyə də Zeynəbin yanında. Şəhidləri gəzirdilər, Zeynəb qardaşını gəzirdi. Rüqəyyə bilmirdilər, atasını öldürüblər. Cənab-ı Zeynəb gəlib dayandı bir nəşin üstündə. Allah nənəsi Zəhranın dikdiyi köynəkdən bildi ki, bu Hüsnü. Bəyin istəmi öpsün, gördü baş bədənində yox. Zeynəb dedi, qardaşım, niyə bacımı dindirmirsən? Kim kəsib əllərini heç mənə bildirmirsən? Gördü qardaşımdan səs gəlmə. Dedi, qardaş Hüseyin, gedirəm xərabə Şamə. Hüseyin and ola nənəm Zəhraya, əgər mənim də adamlarım olsaydı, mənim qardaşım günlər qabağında mıdır, şəhid olmazdı. Nə xan? Ya Allah.
şehit oldular. Allah kıyamet günü gözlerimizi ağlatma ya Rabbi. Amin. Amin diyen dilleri dal eleme. Amin. İlahi ve Rabbi, bu dünyada Ebu Abdillah ziyaretinden, ukbada şefaatinden bizler bir nasip eleme. Bir garibin üstüne zikan yağır,
bir garibin üstüne pekan yağır ya Hüseyin, ya Hüseyin, ya Hüseyin, ya Hüseyin, ya Hüseyin, Hüseyin kan tökenleşer meca üstünde bir. Kan tökenleşer meca üstünde bir. Ahli Kufa iltiya üstünde bir. Ahli Kufa iltiya üstünde bir. Fatıma oğlama üstünde bir. Cisme o zehir yandan yağır ya Hüseyin, ya Hüseyin, ya Hüseyin, ya Hüseyin, ya Hüseyin, ya Hüseyin. Allah'a makar bela, Allah'a makar bela, neden yağır bir garip bir üzvüle pekan yağır bir garip. Kan yağır ya Hüseyin, ya Hüseyin, ya Hüseyin, ya Hüseyin, Hüseyin. Zavgeye peygamber ismin can verer, zavgeye peygamber ismin can verer. Âlem-i menâde gürdür bir birey. Hey melek bir çiğeni köyden yere. Toprağa her lehze mil tohran yağır. Bir garibin üstüne pekan yağır. Ya Hüseyin, ya Hüseyin, ya Hüseyin, ya Hüseyin, ya Hüseyin, ya Hüseyin. Allah'a bekar ben, Allah'a bekar belaya gel. Bir garibin üstüne pekan yağır, bir garip pekan yağır ya Hüseyin. Ya Hüseyin, Hüseyin. Bir koca seyyidi anıl açan değil. Bir koca seyyidi anıl açan değil. Kavr içinde zikre er rahman değil. Kavr içinde zikre er rahman değil. Sahneye heyran bakır ahli sema, sahneye heyran bakır ahli sema. Gözlerin menhey akır aşk-ı eza. İslam'ın davanı sırf-ı Kerbela. Kerbela yağur ya Nisan yağur. Bir garibin üstüne pekan yağur ya Hüseyin, ya Hüseyin, ya Hüseyin, ya Hüseyin, ya Hüseyin, ya Hüseyin. Allah Allah kerde yegan yağır. Allah bir garibin üstüne pekan yağır, bir garibin üstüne yağır ya Hüseyin, ya Hüseyin, ya Hüseyin.